Artıq bəllidir ki, 2023-cü ilin yanvarın 1-dən etibarən qida təhlükəsizliyi haqqında qanun qüvvəyə minib. Bununla bağlı olaraq Qida Təhlükəsizliyi Agentliyi əməkdaşları qida obyektlərində maarifləndirici monitorinqlərə başlayıb. Məqsəd həmin obyektlərin fəaliyyətinin qanuna uyğun qurulması və obyekt əməkdaşlarına qanunda yer alan yeniliklərin izah edilməsidir. Qida obyektlərində fəaliyyət göstərən və qida məhsulları ilə birbaşa təmasda olan işçilər tibbi, ilkin və dövri tibbi müayinələrdən keçirilməli və gigiyenik təlimlərə cəlb olunmalıdırlar. Qida məhsullarının o ticarət obyektlərində satışına icazə verilir ki, həmin ticarət obyektlərinin qida təhlükəsizliyi baxımından texniki normativ hüquqi aktların tələblərinə uyğunluğu Qida Təhlükəsizliyi Agentliyi tərəfindən təsdiq edilsin və ya həmin ticarət obyektləri Qida Təhlükəsizliyi Agentliyi tərəfindən qeydiyyata alınsın. Deyilən tələblərdən biri də ölkəyə ithal olunan qida məhsullarının etiketlərində müvafiq xarici dillə yanaşı Azərbaycan dilində də məlumatların mütləq şəkildə yer almasıdır. Səhvkarların nəzərinə çatdırmaq istəyirəm ki, hal-hazırda qida obyektlərində qida təhlükəsizliyi haqqında qanunun tələblərindən irəli gələn məsələlərin izahı ilə bağlı maarifləndirici monitorinqlər aparırıq və bütün sahibkarları öz fəaliyyətini qida təhlükəsizliyi haqqında qanunun tələblərinə uyğun qurmağa çağırırıq. Bir daha xatırladım ki, vətəndaşlar qida təhlükəsizliyi haqqında qanunun tam mətni ilə agentliyin afsan.gov.az saytından tanış ola bilərlər. Həmçinin sahibkarların da yeni qanunla əlaqədar sualları yarandığı təqdirdə agentliyin 1003 çağrı mərkəzinə zəng vuraraq müraciət edə bilərlər.